Herkese salam, Triginta Septem kanalında. Beni Ankara'dan bütün sesi. Triginta Septem kanalında Hogwarts Legacy seriyasına devam edelim. Multistore.az sayfasının ve online mağazasının sponsorluğu altında. Multistore'dan elbette ki adından gördüğün kimi Multistore, yani çoxlu mağaza. Yani mağazada çox şey var, oyunlardan tutmuş online xidmətlere göre. Qədər, ona görə də tövsiyə edirəm ki, göz atasınız, Revelio eləyəsiniz bir dənə o həmin səhifəyə. Məncə orada çox maraqlı şeylər var. Getduq. Biz isə qalmışdıq burada. Keçən bölüm öyrəndik ki, biz seçilmişdik. Onu da bilirik, seçilmişlərdən biriyik. Və burada açarı kabinet var. Onda amıq açar var burada haradasa. Burası gen də açarı tap. Nəysə, açarın arxasına düşmürük. Düşmürük. Görsək, düşərik. Düşmürük. Görmürük çünki. Adətən olanda böyle fıç fıç səslər çıxardır, kəpənək səsi. No, gördüyüm qədər yoxdur. Getdi. Deməli biz ara getməliyik. Professor Fig'in otağına getməliyik. Professor Fig bizə daha doğrusu danışmalıyıq Professor Fig'i nə görmüşüksə. Nə zordur o. Gördünüz onu. Rev çırt elədi nəsə. Bu Revelio eləyəndə bilirəm ki, ətrafda nəsə yaxşı bir şey var, açar görmürəm buralarda. Amma səsini eşidirəm elə bir belə ssss elədi nəsə. Baba eşidirsiniz? Baba eşidirsiniz? Gördünüz açarı, tapdım. Aha, apar görüm. Ha. Bu buradan yuxarı. Kabinet hardaydı burada? Ha, ta gördü, yerində durdu. Salam mələk. Neysə. Davay, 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 davay. Oy, bağışda vaxtından əvvəl vurdum. Davay, davay, davay. Oy, bağışda vaxtından əvvəl vurdum. Ləzzət eləyib. Aha. Bu da belə yazın qanadlarını qırdıq. Getdik. 2 dənə tokenimiz var. 3 sənəsini toplamışıq 16-dan. Hələ 13 sənəsini tapmaq var. Nəysə. Gedək. Gedək görək Fig müəllim bizə nə deyir? Fig nədir? Ada bax, Fig. Fig müəllim görək bizə nə deyir bizim gördüyümüz şeylər barədə. Gözəl. Oo, Septem, sən seçilmişlərdənsən. Sən də nə bilim qədim şeylərdən birisən. Göz olan sandıq var idi, amma bu otaqda deyil elə bilə, yox. Gözdə. Başladıq questdə. Hanı müəllim? Kitabı müəllimə apar. Ha, kitab onsuz da biz, ha, kitabı götürmüşük. Ah, direktor amıq. You cannot be serious. Sən ciddi ola bilməzsən. Goblinlər Rookwood-la işləyir. Mənasız da axı, yox, direktor deyil. Elə də, çox qəribə əslində. Yox, deyil, düşünməm. Ha, Fig, sənin işte ziyarətçin var. Bayaqdan başına iki dəfə qur qurmuşam. Ha, qoy görüm nə araşdıra bilirəm. Əfəndim, mən qadağan olmuş zonaya girdiyim, professorla Black'dan olduğumu. Və kitab var idi orada. Nə? Necə? Gözdə. Sən qadağan olmuş yerə girdin. Amma necə? Bəlkə detalları paylaşmayasan. Hə, kitab əslində altındaydı qadağan olmuş yeriniz. Mən bütün detalı öyrənmək istəyirəm. Bir dən baxaq birinci. Nətər maraqla baxır. Var elə tez-tez oxuyurdu. Bir səhifələr cırıqdı. Aa, aman tanrım. Bəzi səhifələr itibdir. Görünür ki, kimsə bizdən əvvəl kitaba kimsə çatıb. Yenə də, biraz vaxt lazımdır ki, qalan şeyləri araşdıraq. Ola bilər nəsə faydalı bir şey tapaq. Biraz amma vaxt lazımdır. Mənə maraqlıdır, bu niyə buradaydı, Hogwarts'ın altında? Deyəsən, mən bilirəm. Mən iki dənə xatirə gördüm kitab tapanda.
Yenə pensiv, Godric'in ürəyi. Percival Rackham burada professor olub vaxtı ilə. O birinci xatirə onun və digər 3 dənə professor haqqında göstərdir. 4 dənə professor qədim sehirlə bərpa edənlər aransa. Sonra da bir dənə tələbə göstərdi 5-ci kurs. O da mənim kimi görə bilirdi sehiri. Niyə həmən xatirələr? Ola bilər kitab öyrədəcək bizə, kimi göstərəcək. Mən bunu indi kitabı özümlə Londona aparmalıyam. Direktor mənə dirədi ki, George'un ölümü barədə get nazirliyə danış birbaşa. Sehir nazirliyi var burada. Sehirbazların nazirliyi. Neyse, söhbət başa düşdüz də nədir? Oğlan danışdı ki, belə-belə söhbət var. Bəs 4 dənə professor qədim sehir işlətdilər, dirildilər, torpağı zadı nəminə bərpa elədilər kəndi. Sonra 5-ci kurs qızı nəsə şey elədilər. Nə deyəcəksən sən naziriyə? Bilmirəm nə qədər deyə bilərəm. George, naziriyə Ranrock haqqında xəbərdar qələmək çalışırdı, amma bir baxdı yəmədi. Məncə, deyir, mənə elə gəlir ki, detalları özümüzdə saxlayaq, çox məlumat bilmədən. Mən isə sağa-sola danışıram da bütün detalları. Başa düşürəm. Görüm, itmiş səhifələr haqqında nə öyrənə bilirəm. Əla. Bağa, dərsin də ala. Sən bacarığın ildən, gündən günə inkişaf eləyir. Amma biraz otlarla da məşğul ol, biraz da soqlarla. Ok. Ha, və dostlarla da vaxt keçir, ha. Bilsən nələr öyrənə bilərsən dostlarla. Bilirəm, tilsim öyrəndim azından bir dənə. Aha, deyir ki, yığmadığın hədiyələr var çantada, daha doğrusu burada. Gözünü göstərəcəm sizə, challenge. Bizim talantlarımız hələ də açılmıyor, ha, bu arada. Burada nə var, nə yığmışam, götürməmişəm. Burada heç, burada heç. Burada nə var götürmədiyim? Ooo, nə qəşəng şeydir bu. Xoşuma gəldi. Başı düşüşcəsinə görsənlər, amma qəşəngdir. Gözlə, gözlə. Deyəm, mən artıq 14-cü səviyyəyim. 14-cü səviyyədə bunu taxa bilərəm. Bu 35-dir, mənə yönüqüm qaldırır. Bunu belə eləyək. Dizayn olaraq uyğundur, amma mən bunu istəyirəm. Oh! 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 Amma bu da qara büyücülərindir, hə? Yox, gəlin əvvəlki paltarımızı götürək. Əvvəlki paltarımız bu, çox qəşək görünür. Hamam xələtinə oxşayır, amma çox qəşək. Dizayn zat alışır, uyğunlaşır. Bütün hər şey bir-birinin uyğundur. Bu nədir? 23. Neysə, bunlar hamısını sataraq gedər. Burada nə var? Hə, buna bax. Bilən buna baxın. Bu nə açıqdır, ala? Lazım deyil mənə, lazım deyil. Gedək. 555-56-89. Qəşəng. Telefon nömrəsini oxşur. Aha. I would like to talk to you about Rookwood and Harlow, and it might be best to do so outside of the castle. Ah, mənə məktub göndərdi şaqalat. Gözü yömlə məktubu göndər mənə. Bu tanə bax burada. Bu kimdir? Aha, deyir gəl döyüşməyə. Bu deyir gəl sana tapşırıq verəcəm. Bu deyir gəl mənlə görüş. Əsiz nəsizsə. Oha! Üçüncü round. Bu nə verir mənə? Lucan Spell Combination Practice bu bildiyim. Bu açardır. Expelliarmus öyrədir, qəşəng. Herbiologiya sinifi. Gəlin gedək döyüşə. Gedək döyüşə. Gedək biraz döyüşək. Görək bizə döyüş nə verir. Döyüş buradadır, hə? Gözləyəm, harı tərəfdədir. Bunu seçirsən, sonra da bura. Üzcə azdan çoxdan xəritədə baş çıxara bildim. Üçdə xəritə biraz qəribədir. Alışmamışıq da, hamısı 2-də. No, maraqlıdır əsas odur ki. Ha, bu nəlidir? Bizimki nə? Bizim nəli? Hə, bizim şokolad. Götə danış. Ha, mən biraz məşq eləmək istəyirəm. Ha, salam Lucan, biraz məşq eləmək istəyirəm.
Qəşə idi ya da. Ha, biraz challenge istəmirsən, hə? Davay. Davay, möhtəşəm olar, əla. Qoş eləyəcəm. Ha, ok. Ok. Deyir yerə düşməmiş hamısını şeylə. Bir. İki. Leviosa. Nə oldu belə eləyəndə? Babat eləmsən, ha, deyir. Sonra. Aha. Leviosa davada 3 dəfə vurmaq. 1, 2, 3. Bir dənə də bunu yandırmaq. Qəşəyə, alasan deyir. Şo, bir dənə də. Leviosa. Bir dənə incendio. Yox, səhv elədim. İçinə pox. Bir dənə çək. Ay, gözlə gözlə. Bir dənə çək. Bir dənə bu. Bir dənə yandırmaq. Bir dənə, iki dənə, üç dənə. Bir dənə bu. Bir dənə, iki dənə, üç dənə, bir dənə bu. Bir dənə bu. Bir dənə bu. 1, 2, 3, 4. Möhtəşəm forma. Ağzımın içinə girdi lan ki. Baba tiş gördü çağırmışsan ha. Ha, sənsiz eləyə bilməzdim. Sağ ol, Lukan. Baba kömək edirsən. Ha, sakit dur. Qızartma məni. Tandırma məni. Plus, you'll be even more formidable in crossed ones. Ha, ok, best. Gözlə, indi 11-ə də qoyuram. Aha, bunu da tamamladım. Davay. Salam, Lukan. Hazırdır döyüş, böyük döyüş başlayır. Aha. Ok, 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 deyir, davay, dalaşaq. Getdim dalaşmağa. Natsai, onay, Natsai ilə gedək. Natsai ilə. Davay, gəl başlayaq. Neçə nəfərs? 18 nəfər. We can make this a real victory. Bunlara bax. İç fasonlarına bax ala bunların. 2 nəfərə qarşı 4 nəfər. Aha. Oy, oy, nə baş verir? Gələ birini aradan çıxaraq. Aradan çıxaraq birini. 1, 2, 3. Aa, aa. O Expelliarmus bilir, mən bilmirəm. Ay, uduzdum. Mən canımı doldura bilmirəm axı, niyə? Yenidən yoxlamaq istəyirəm. Yoxlayaq. Davay, yoxlayaq. Əlim dəydi, bilmədim necə can doldurum. Bildim, bildim. Yaxşı, qırmızı. Bununla başlayaq. Ay, yox. Ədi, ona yox, dana. Bax, sən amıq. Birinci növbə ilə lazımdır, başa düşürsünüz. Bu defy bilə. Gözlə, o birisi öldü. Oh! Nə dağıtdım iç salatını. Bu defy, ala. Aa, onu kim dondurdu, mən eləmədim. Bu da belə. Aha, məsələni tutdum. Aha, yazıq qızı. Yazıq. Aha, incendio bəs eləmədi mənə. 1, 2, 3. Qaldır bunu. Spotify, ay sağ ol, Spotify. Əsas Spotify demir da, mən prosto... Sok çən vaxtı vurdu mənə. Gəl buraya gəl. Canımı do... Ay səni amıq! Ay sən amıq, bir dənə o qalmışdı. Hə, bir də, davay, bir də. Atalar 3-dən deyib. Deyəm, bu dəfə bunların peçini dağıdacam, gözlə. Stupid one.
Bunlar belə. Aha, ay bilə. Aha! Oh! Sokvit! Sokvit! Давай! Aha. Aha. Давай. Damn, 1, 2, 3. Bu belə. 1, 2, 3, 4. Bu da belə. Qıraqdakılara baxmırıq, fikrimizi dağıtmırıq. Burası vaxtında özümüzü qoruyuruq. Düymələri səhv salmırıq vaxtında. Bu da belə. Al, bu da sağ belə. Gəl sana artıcı. Aysa, 1, 2, 3. 2 dənə soku dalıda şaq şuq elədim, gördünüz. Aha, vaxtında tutuzdura bilmədim. Vəsəl, bu qədər. Bizsiz söhbət nədir? Tilsim işlədən baxdı, başqa, üç bucağı vurub risk animasiyanı bitirməmiş, keçirə bilmir. Çatdırma olma. Oo, necə də qabiliyyət, sən qazandın. Baxdım, gətirdi. Əvə, hələ başlanğıcdır, bu şərəf. Aha, so baba çempionsan zat. Aha, hədiyə səndə. Nə hədiyəsi? Aha, qabiliyyət tokeni verdi mənə. Öpürəm. Çox sağ ol, brat. Bu bir şərəfdir. Qazandım. Sən baba döyüşdüsən. I suppose I should get back to my schoolwork. Neyse, davay der. Bunu bitirdiyi mən gedim işimi görməyə. I haven't attended them in ages. Oy da der, otçuluq dərsinə qoşulmalıyam. İllərdir der, qoşulmuram. Aha, paltar verdi mənə. Daha doğrusu, aha, özəl paltar. Gəl, bura görüm, sənə danışmalıydı. I was just getting started. Aha, heyf ki der, qutardı. Təzə başlamışdıq. Bu kim? Bununla da görüşməliydim. Az. Buydu bu. Sən idin, şey, yatman etdi, oxşayır bu da. Gözdə, burdan ara gedirik. Deməli, belə tapşırıqlarımız. Herbiologiya, Uagadoodankı qız. Herbiologiya dərsində gedək, herbiologiya dərsində sonra. Amma Expelliarmus zor söhbətdir. Bəlkə Expelliarmusa gedək. Ha, o da bir dənə də şey istəyir. Rəqiblərdən qaç. Dodging eləməklə. Oy da, 9 dəfən eləmişəm. Kartədə göstərək görüm, hara gedirik. Herbiologiya dərs, herbiologiyada bir dəfən olmuşuq. Daha doğrusu o tərəflərdə bir dəfən olmuşuq. Ona görə buna basıb birbaşa bura teleport edə bilərik. Düz herbiologiya dərsinə. Bud burada ağzımızın içini. Deməli, Hogwarts'da hamının bir dənə waifusu var təzə, crush-ı. O da ki, Professor Garlic. Babu. Siz bu şirin professora baxın. Salam, Garlic Professor. Baxın mənə. O, necə də şad oldum səni görməli, Lenora. Buyur, götür. Bugünkü dərsə bizə lazımdır. Sənin xalan üçün bir dənə şey. A, yox, xalan üçün yox. Oo, salam. Sniff, yeni adamı xoş gəldi deyin bizim şeydə, bağda. Bir yerdə böyüyək, zat, zırt, burt. Ha, mən səndən bir yerdə hər yerdə böyümək istəyərim, problem deyil. Sənin bağına xoş gəlmişəm, zat. Aha. Aha, yaxşı. Nə qəşəng müəllim. Belə müəllimlər olsaydı, 7-8-ci kursa qədər qalardıq. Aha. İndi bugün başlayacağıq mandrek kökündən eşələməyə. Çox uğraş bitkidir. Akio, çək bura. İndi buna angırçısına bax bunun. Görə biraz rahatlaşdıra bilərik onları. Aha. Birinci, gən qulaqlarımızı qoruyaq. Baxın, gör nətirə angırtı çıxardacaq. Eləyəcək bu.
İndi risk çıxar. İndi buna bax. Bax, amıqların qışqırtısına bax. Özü hamısı birdən ha. Şişələr qırıldı. Yeni şeyə qoyun onu, yeni qabın içinə, yekə, daha yekə qabın içinə. Ha, ir. Şu, bu qədər. Rahatlaşdı. Neyse, ətrafı qəşəy bəhməlidir, bəhkəməlidir torpaq ətrafında elə bir plidə bükmüsən bunu kökü. Çox bağışlayayım bu şeyə görə. Sanki biraz daha büyüymüşdür. Ha, davay, davam edin. Çox qəşəy iş bacardınız hamınız. Mənə yekəsi düşüb, deyir, üzr istəyirəm. Sənə yekəsi düşüb, ona görə sağ lap istəyirdi də yəni. Bu nədir, sən kimsən? Boxlu ye. Garlic, Professor Garlic'nin işin olmasın, o ürəkdir. Mən otları yığım tez bazar. Otları yığıram nə üçün? Özümə soflar düzələcəm, fərqli-fərqli. Bir də çöldədir, onu çıxara bilmirəm, bunu götürə bilmirəm. Burası maraqlıdır, mən harada sok cəldə bilərim özüm. Hə, Professor Garlic. Yes, professor. Bəli, professor. Birincisi halaldır. Yaxşı bacardın öz mandrikindən. Bəzən çox çətindir onlarla bacarmaq. Az qalsın kar olurdum və həzz aldım. Kayf tutdum. Nəysə, özə deyir, herbologiya dərsən yaxşı başlamışsınız. Dediyim kimi, növbəti ditanə əkəcəyik. Gəl, biraz toxum tapaq. Məndə biraz var. Hogsmeade-də götürmüşəm onları. Aa, Magic Nip-ə get, Seyirli Nip-ə getdim. Qəşək. Hazırlanmış tələbə babat bitəcək. Aha. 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 Deməli nədir? Deyir, sən burada qazanların, qazan deyirlik, dipçəklərin var. Dipçəklərinə əkin əkə bilərsən, bir müddət sonra gəlib görəsən ki, bitibdir, sonra yığarsan. Qısaca, buralara tez-tez ziyarət edəcəyik şey, Professor Garlic-i. Aha, məndə görsünüz, bu yoxdur. Ala bilmirəm, görsünüz, almamışam, amma bu var. 10 dəqiqə bitir və balaca bir şey bitir. Aha, 10 dəqiqə deyir, ged 10 dəqiqə gələrsən. 5 dənəsini verəcək. Aha, hala aldı, deyir. Your destiny will be ready to use in Wiganweld. Wiganweld, bir şeyində istifadə edə biləsən dedini. Professor Sharp sənə verəcəkdi. Aha. Başqa bir şey sənə tanış edeyim. Çinli Chomping kəbid nədə kələm. The cabbages do get testy without something to chew. Fortunately, I have a dummy for them to gnaw on. Yes, professor. Ay bula, bu nə dedi, heç nə başa düşmədim, yarsın. Your classmate, Mr. Pruitt, has kindly offered to accompany you. Come back and see me when you're finished. Oh, and mind your fingers. They do bite. Dər barmaqlarından ehtiyatlı ol, indi gedib əlləşəcəyin bitki dişləyir. Biz gedirik, salam. Hə, sən Hogsmeade-də görmüşdüm o günü, şad oldum, mən Lindram. Sənə Çinli göbələrdən çıxdım. Gözü buna yığımı vurub eləyim birəs. Bu nədir? Fluxbit. Bu nədir? Aha. Ha, təşəkkür edirəm. Nəsə, bu bizim fanatımızdır. Ona görə bizə kömək eləmək istəyib. Deməli, söhbət nədir? Burada hansısa kələm var, gedirik kələm doğramağa. Kələm doğramaq, kələm dişdiyin kələm. Salam, Mülük. Gözdün, biraz oğuruq edeyim sonra. Gözdün, biraz oğuruq. Bu nədir? 2, 3, 4. Aa, onu niyə ora qoydular, bilmirəm. Oh! Bu nədir? Dilbur Plums. Plums nədir? Aa, başa düşdüm.
Aha. Kələm. Now, see that dummy? Oğraş kələmə bax. They'll do the rest. Aa, bu kələm. Dişləri var hala bu kələmin. Buna bax. Bundan babat dolma çıxar, ya. Adam yiyən dolma çıxar bunlardan. Tak, indi yaxşı. L1-i bası saxla və yuxarı bax. Yuxarı bax, yuxarı yox. Bunu istifadə edin. Bunu işlətdim. Aha, indi belə edirsən, bir dənə də belə edirsən. Look at that. They'll chomp on anything they can. Uy, bile, bu nə var da? Mum planted some in her garden last year to keep the gnomes out. Nə var da la? But they left her honking daffodils in tatters. Nə var da? Gözə cındırdılar ha. Belə deyil. Nə mən sevdiyim bitkilərin öldü. Sən özün öldü cındırsan. Well, imagine that wasn't a dummy. Gerə şu adam idi deyir. Ha, məncə faydalı ola bilər ha. Aha, məncə faydalı ola bilər. Useful outside of the greenhouse. Nothing wrong with a bit of backup, even if it is from a cabbage. Nəysə, de babat dəstəkdir la döyüş vaxtı. You can't be above throwing a cruciferous vegetable if necessary. Aha. Dogweed and deathcap has more of them if you're keen. Other plants too. Ones your parents wouldn't plant in the garden. Aha. You get the idea. Yaxşı. Nəsə, deyə bir çox bitki var ki, bunun kimi belə istifadə edə bilərsin döyüşlərdə. Take your time. I'll see you back in class. Rebellion. Sonra görüşərik deyir. Dən burada dığıranın kələmi götürə bilmirəm təzən. Çıxdı, getdi. Nə pis şeydir o. Onlardan əhmək lazımdır çoxlu həyətə. Təzəzən həyətə elə kələm əkirsən, oğru gəlir. Oğlum bütün təsərrüfatı gedir, oğrunun. Oğlu nə qalır? Yaxşı. Hə, biraz vaxt lazımdır deyir bunu kəşf bitməsi üçün. 5 dəqiqə bitəcək hələ. Professorla danışım ki, kələmi götürdüm. Hə, babat idi ha, deyir kələm. Hə, qəşək bitkidir, maraqlı da. Ümid edirəm ki, çox problem yaratmadılar sana. Dişləyib eləməyiblər, ya haransa bir bitirməm sən. Nəsə, deyir, yaxşın kəf öləsin. Ha, seyirli bitkilər çox zorlular, çox zor potensialı var. Ha, şadam, herbiologiya dərsi çox maraqlı dərsdir. Çox qiymətli dərsdir deyək ona. Nəysə, bu qədər miydi bugünlük? Başqa vaxt gələrsən, söhbət edərik. Mən arada öz tələbələrlə söhbət... Ha, söhbət nədir? Çay içməyə də gələrəm, başqa şeyə də tək çağır. Tək çağırsan. Bu heç, bura gəlməyəcək bir də. Gələcəyə biraz gec. Gözdə, burada bitki var. Künçdə, qoy biraz ondan da uğurluyum. Aha. Bəs də, bu qədəm. Tak, görək növbəti missiyamız nədir? Aliyyətlərdə nəyimiz var, nə doldurmuşuq? Questlər. Aha, bu nədir? Lucky Leprechaun. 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 Vaşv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 a
Məndəki əlcə daha yaxşıdır. Xarici görünüş olaraq nə verir mənə bu? Regaliya də şey, əfsanəvi, bu əfsanəvidir. Bu uğurlu. Uydu nə bir şey də bu. Bunu götürək. Aha, başqa heç nəyimiz yoxdur. 2600 pulumuz var, pis deyil məncə. Bundan əlavə olaraq tapşırıqlar. Tapşırıqlara gedək. Bununla danışmalıyam, bununla danışmalıyam. Bu heç, burada biraz var hələ iş. Buna gedək. Bu bizə biz sok çir deyə döyüş vaxtı şap-başap. Həmin o soklar sok deyil də, onların adı sehirli içki deyək də ona. Həmin o sehirli içkini türkçədə bəlkə adı var, mən bilmirəm. Sehirli içki deyək hələ ki, sonra baxarıq. Həmin o sehirli içkiləri düzəltmək lazımdır, məlum məsələ. Adı orada nəsə var idi. Gözü görün. Burada görürsünüz şey var, heykəl. Aha, başa düşdüm. Deyəm, burada qapı olmalı idi elə bil. Oh, salam mələk. Hara getsən? Aha. Sən canı, hara getdi bu? Hə, gördüm. Ooo, bildim bura haradı, qəşək. Qəşək, qəşək, mən elə buranı axtarırdım.
Of, ne baba çişak belədi. Oy, reaksiya pisdir, bilirsiniz, qocalmışam. Bu da belə. Qaşək. Deməli, aç görüm. 11 sual işarəsi, bir də burada 0, 1, 2. 2, 11, 13, 8 olmalıdır orada sual işarəsi yerində. Yəni, 9-cu hörümçək. Yuxarı baxan hörümçək olmalıdır. So, bu məlum məsələ. Aşağıdakı bu nədir? Muskullu hörümçək. Muskullu hörümçək bizdə neçədir? 0, 1, 2, 0, 1, 2, 3, 4, 5. 5 hörümçəkdir. 9 da şey 14, 3 olmalı. 3 də bizdə 3 başlı ilan. Bu haradadır bəs? Dayan. Dayan, dayan, dayan. 3 başlı ilan yuxarı baxan haradadır o? Buralarda bir yerdə olmalıdır. 3 başlı ilan. O haradaydı ki? Tamam, burada nəsə var. Bunu necə götürməmişəm? Ok. 25 qəşəng. Yaxşı, yaxşı. Gözlə, nəsə qazandım. Onu bildim. Gözlə, 3 başlı ilan lazım. Bizdə doğrusu Vasilisk nə poxdu ondan. O haradadır? Həbsə, başa düşdüm burada. 3 başlı. Vəsəl. Gədə yatsaq şıqafımızı görür, orada bizə nə gizlədi bilər. Aha, elə səs çıxartdı ki, cald. Bu nədir? O, ağac. Paltar. Vəsəl, başqa iş nə yoxdur. Bu belə maraqlı yer oxşur amma. Getdik, getdik, davam edək. Xatırladım ki, biz gedirik sehirli içkilər dərsinə. Otlardan sehirli içkilər cəldəcəyik. Aha, bir dənə açar. Apar mənə. Qavağımıza çıxdıqca gedəcəyik yəni belə. Burada olmamışıq onsuz da. Hə. Uç. Bu da belə. Qəşəng. Bura bağlıdır. Burada başqa bir şey yoxdur. Gedək. Bura hələ gələcəyik. Qıfıl açmağı... Qıfıl açmaq deyəsən Alaxomoradır. Alaxomoradır, səhv eləmirəmsə. İndi dəqiq yalan deyərəm. Burada nəsə var, oğurluq. Oğurluq, oğurluq nə var burada? Bu nədir? Pul. Müəllimin otağından bir qəpik götürdüm. Qəşəng. Onu da götür. Bu nəsə işarə idi elə, nəsə peçat idi, o idi, hələ çox var ya şeylər, toplanacaq şeylər. Pisə o, belə baxanda bitdi, bir dənə gözləyəm mənə nə mükafat verirlər. Mükafatı götürüm, o buradadır. Bu, regaliya, hə, regaliya. Regaliya paltarı, bir də bu regaliyanın paltarı, ha, pisə o, başa düşdüm. Deməli, hər bir quest xətti mənə set verir. Bir dənə paltar seti verir, maraqlıdır. Ən əsas dikən mənə əşyalar yer tutmur. Aha, bir var yox şey yığmışam mən. 4 dənə bundan, birini də açmışam, 5, 11 dənə qalıb. Başlayaq dərsə. Burada nə var? Ah! Müəllimin otağından da girək uğuruq eləyək. Bu nədə götür? Kağız. Boarding Bargus, nəm nə? 64 pul. Bu, vəsə, belə başqa iş nə yoxdur. Getdik. Profesor gəldi. Bu kimdir? Aha, seyirli içkilər ən çətin və apasın olan dərslərdən biridir. 5-ci kursda yeni zirvələrə çatmalısınız bu dərsdə. Nəysə, bütün müəllimlər elə deyir, onsuz ixtisasına görə, öz dərsinə görə. Bugün Wigan Weld içkisini düzəltməyə öyrənəcəksiniz. Mr. Tahkar, niyə bu çox faydalı içkidir? Bəli, Professor Sharp. Nəysə, sağaltmaq üçün istifadə olunur. Bir, bəzi
Bəzi yaralarım, hamısını yox. Ravenclaw'a xal. Bugünkü dərs başlamamışdan əvvəl hamınız bir dənə Wiggenwelt potion düzəltmiş olacaqsınız özünüz öz başınıza. Heç vaxt deyə bilməzsiniz nə vaxt lazımdırsınız, ona görə başlayın. Kişi ona namyok atır ki, yəni bütün yaraları sağaltmır. Sağaltsaydı, mən bu dəqiqə axsamırdım. Aha, kitaba baxaq. Even motion when crushing your ingredients. Aha, güclüdür, güclü şəkildədir. Please be meticulous when adding powder to your potions. Diqqətli olun. Bir simdiy ondan. Biraz bundan. Bir dənə də. 5 damcı opş. Yenə qarışdır. Kaldron qazandı da, yəni. Nəsa iyilədi. Aha. Gəl top al, gəl. Ha, hamısı deyəsən çoxunuz qarışdırmağı unutmusunuz. Necə qarışdırım? A. Elə asan deyil ha bunu eləmək. Halaldır. Hogsmeade-də olan şeylərdən gördüm ki, tək Edurus da bacarsan, ha, deyir. Yes, sir. Good. Ha, efendim. For the moment you can find the ingredients you need in my office. But in the future you'll be expected to provide your own ingredients. Some can be harvested from the plants you grow in your herbology class, and rarer ones can be purchased. Ok. Others, however, may be harder to obtain, and will require you to be a bit more resourceful. Come and see me when you've finished brewing. Yaxşı, yaxşı. And we'll see if it was skill or luck the first time round. Nəsə, deyir, ilk dəfədən yaxşı iş bacardın, çətin şey düzəltmisən, ha, deyir. Deyir, bəzi ləvazimatlar burada var, amma bir müddət sonra sən o ləvazimatları özün tapmalı olacaqsan. Ya əkəcəksən, ya alacaqsan, bəzilərinə vəbşi götünü cıracaqsan. Amma əsas odur ki, deyir, əldə eləyəcəksən də, vəbşim. Özün də istədiyin vaxt gəlib burada pişirə bilərsin. Orada dedik ki, resurslar var, ged onları götür. Deyir, hətta Hogsmeade-də baş verən hoqqalardan da xəbərim var, bacarmısan yəni. Ha, deyəsən, Zayzavir-də. Ha, düz eşitdin. Niyə bilməkçisən ki? Dəxili say, sən qıdır. Əla. Nə deyir? Mənə xatırlayırsan, Garrett Weasley-əm. Ha, ha. Anyone with a troll-sized brain can brew an Edurus potion. I'm working on something that's certain to be spectacular. Aha, mən Edurus içkisini düzəldə bilirəm, amma daha böyük bir şey üstündə işləyirəm. Bir dənə əşya çatışmır, o mənə lazımdır. Ha, burada lazımam sənə deyir, ha, düzdür. Mənə woofer lələyi lazımdır bir dənə. Yəni, icazə veribsə sənə girməyə götürə bilərsən mənə bir dənə. Yaxşı fikir deyil. Mən sənin üçün götürəcəm o lələyi. Problem deyil. I assure you he won't. Aha. Fruit feathers aren't that valuable. Wait until you see what I'm brewing. Hurry back to me when you have the feather. Ha, bu amıq deyir ki, bir dənə şey var. Lələk var. O lələyi mənə tap gətir. Mən çox moşlu bir şey düzəldirəm. Yaxşı. Mongrel fur. Götürdü bunu. Yazıq it dərisi. Bu nədir? Bu lələkdir, bu balaca amıxın lələyidir, görürüz. Bu arada bu oyunda heyvan saxlamaq olur, hələ ki biz bilmirik saxlamağa, onu saxlayacaq. Hop. Kimisə yumurtalarını götürdük. Getdik. Al, götür. İstədiyin. Allah, möhtəşəm. Biraz vaxt alacaq eləmək, amma bax. Ged öz işini gör, Edurus potion-u. Ondan sonra gələrsən, baxarıq. Edurus da başqa bir sehirli içkidir, indi onu düzəldirik. Edurus hansıdır, bu nədir? Potion, dünki dəfə, aha, qoruma. Ah, Felix Felicius. Bu. Bəxt içkisidir. Yadınızda adısa filmdə var idi. Harry Potter verir içkini ki, Rona yalana Weasley ki, al sana onunla tökmüşəm. Amma əslində töküb eləmir, prosta oğlan özünə güvənir deyə Ron Weasley qalib olur. Düzəldə bilərim, bir dəqiqə vaxt alır, bu 30 saniyə, bunu götür. Davay, düzəldə.
And now we add the mallow sweet and 30 saniye qayıtmalıyıq. 22 saniye. What's happening? Wait, it's not supposed to. Nə oldu la? Amma xına vardın. Lələyi bundan ötü vermişdim sənə. Eyindən ağardın Weasley. Sorry professor. Bağışlayın professor. Gryffindor'dan xal götürür yenə. Bundan da bir dənə düzəltmək olar. Nəsə düzəldək. Bunu da sonra gəlib götürərik. Gəldim professorla danışım. I brewed an Edurus potion. Edurus şeyi düzelttim dediğiniz kimi profesör. Ooo. Mr. Weasley'e kömək eləməklə məşğul idi. Necə vaxt tapa bildin bunu düzeltmək üçün? Üzr istəyirəm bu. Profesör. Sadəcə dost istəyirdim bir qazanam. Nəysə, yox, məsuliyyət məsələsi zırpır, ona yəqin ki dərs aldın sən. Qəşək iş görmüsən, ona görə də halaldı. Biraz skeptik yanaşırdım sənə qarşı. Yeni tələb olduğuna nəzərə alaraq. Amma şadam deyir ki, sizin gözləntilərinizi doğrultdum. Çox nadir tapıntısan. İngredientlərini özün başa düşməlisən deyir. İçki bir yana, ona görə herbiyologiya dərsində fikir ver, orada lazımlı bitkilər var. Başa düşdüm. Deyir ki, özünə bir yer tap qazan qoymağa ki, orada tez-tez sən özünə içkilər düzəldə biləsən. Ok, dərs qutardı deyir. Bunu da tamamladıq. Bunu da tamamladıq və növbəti missiyaya gedək də davam edək. Görək nə, 15-ci səviyyə olduq, qəşək. Yatdığı. Qısa fasilə eləməli oldum. Ona görə bir dənə təzədən questlərə baxaq görə hara gedirdik. Deməli, burdan ardan davam edirik. Uagadodan qız, Professor Hedzat, o Hedz dediyim kimi, Deidalian açarlarda qavamıza çıxdıqca eləyərik. Gedək. Bu arada mənə bəzilədiyim inboxda DM-də yazmışdı Instagramda ki, bəs rusca alt yazı. Təəssüf ki, rusca alt yazı yoxdur məndə, nə də ki səsləndirmə. Çünki Türk regionunda oynayırıq. Bəli, Türk regionunda. Uy da, bu harada ola? Az sən hara gedib çıxmısan, hə? Dünya xəritəsini aç görüm. Uy da, bu harada də? Bula. Ha, bu dünyanın o bir başıdır ki. Mən dəqiq başqa heç kimlə görüşə bilmərəm. Yəni baxım görüm, başqa heç bir şey yoxdur, əminsiz? Mən birbaşa dünyana başını apardı ki. Bu heyfdir, bax. Expelliarmus öyrənə bilərdim. Bu arada qabağıma TikTok'da, YouTube Shorts'da çox qəşəng videolar gəlir. Bu nə də, qapı niyə belədir? Qapıya nə olub? Hə, vəsə, nəyisə. Baqlar çoxdur oyun. O nə idi? O nə idi? Nəyisə. Mənə qabağıma videolar çox çıxır mənim qabağıma. Böyle epik döyüşlər falan, Avada Kedavra falan. Səbirli olun uşaqlar. Avada Kedavra olacaq, hamısı olacaq. Öz axarına bıraxaq. Deyən yuxarıda amıq var, mənə tapşırıq vermək istəyir. Gözdə görüm. Salam mələk. Is everything all right? Salamatçılıqdır. Ha, salam. Yenə görməyə şadam sən. Soruşduğun üçün sağ ol. Yox, təəssüf ki, yaxşı deyil vəziyyət. Biraz kitabxanası ilə problemim var. Aha, yaxşı. Oho, okey. My arms get so tired carrying them around all day. But I must have confused the Latin word for feather with bird in my incantation, because when I opened my bag just now in the library, they literally took flight. Aha, yaxşı. Deməli söhbət nədir? Qız deməli bilirsiniz də, normalda tilsim deyəndə incantations tələffüzü var onun sözlə.
Bu qız tələffüz eləmədən sehir eləməyi öyrənib və deyəsən nəsə belə bir şey. V общем, tirsimi səhv salıb. Orada lələ əvəzinə quş deyib latın dilində. Ona görə kitablar, hə, kitabxanada istəyib kitabları sehirlə daşısın. Kitablar da quş olub uçub. Möhtəşəmdir ki. Ha, sağ ol. Amma kitabxanaçı o üzr görmür vəziyyətə. Except this isn't the first time one of my charms has threatened the peace of the library. Deyir, özüm elədim, yığdım kitablar, amma ilk dəfə deyir də belə başına bir şey gəlir. So she said that if I caused her any more trouble, she'd write to my parents. Perhaps you could get them for me. Aha, yaxşı. Yaxşı. She won't be suspicious of a new student looking around. Aha. Yaxşı. I suppose I could help if I have time. Yaxşı. I'd very much appreciate it. Yaxşı. One of the books is my diary. I'd rather it not fall into the wrong hands. Aha. If you could collect them and bring them to me, I can remove the charm. Söhbət nədir bəylər və xanımlar? Bu nədir? Revelio. Revelio, sənə də Revelio. Bu nədir ki? Levioso. Incendio. Oppa. Mən əvvəlim su doldurmaq lazımdır onun içində. Sən demə alov doldurmaq lazımmış. Deməli, söhbət nədir? Qız deyir ki, bütün kitabları yığmışam, uçan kitabları. 5 dənəsindən başqa. Bir dənə paparatski 5 dənəsini yığ gətir. Onlardan biri mənim gündəliyimdir. İçində bir şeylər yazmışam, oxuma. Dedim, yaxşı. Aha, kitabxana. Bu 1. Bu 2. This must be Cressida's diary. I'd want this back too if I were her. Aha. Bu kimisə, aha, gündəliyini oxuyuruq biz də, nə gözəl. Amma mən neynirəm balaca yeni yetmə qızın gündəliyini oxuyub. Revelio. Revelio bilet, hardadır Revelio burada? Başqa nəsə xəzinə zad götürməmişdim. Burdan görünmür. Deməli biz əziyyətə salır oyun, yaxşı. Qoy elə olsun. Bu nədir? O. Ha, mən burada qaranlıqda olmuşam axı, bəlkə ona görə açılmırdı o. Burada sürətli səyahət əlavə olundu. Aha. Gəl bura. Bir dənəsi də qalıq. Haradadır o? Arada Revelio olayıram, bəlkə gözümdə nəsə qaçıb. Ha, kitabın biri yoxdur, hanı? Ha, gördüm. Revelio! Yox, Revelio yox, Akio. Gedək apaq Cressida'ya verək. Yaxşı, gedək. Nəsə qısa quest oldu, öz aramızdır. Getdik, tutduq, götürdük, gətirdik. Belə ancaq burada ən çox vaxt alan yerimək oldu da, yəni. Belə ən əziyyətdə olan da oydu. Hə, az, ala. Bir şeylərini oxumamışam, narahat olma. Oh, necə rahatlaşdım deyir, çox sağ ol. Mən də bir dənə qutunu qopu vurdum, rahatlaşdım. Nə deyir? Ha, deyir, mən buna mükafat da ala bilərəm ki, gündəliyi sir olaraq saxlayım. Nəyəsə, biz cındır deyirik hələk, al. Nəyəsə, öyrəndim deyir. Artıq kitabxanada heç bir şey eləməyəcəm bir də. Aha. Yaxşı, latın dilini gedir, öyrən, davam elə. Sən onsuz da gündəliyini oxudum, no, yenə də sənə xəbər eləməyəcək desən. Demən burada tema nədir? Burada bilmirəm, karma sistemi var ya yox, amma onu bilirəm ki, yaxşı seyirbaz ola bilərsən, bir də cındır seyirbaz ola bilərsən. Məsəl üçün, orada bir çox yerdə mən cındır seyirbaz olub verməyə bilərdim onların əşyalarını. Niyə? Niyə? Bu nə idi ala? Hahahaha.
Bu bilirsiniz nədir? Ən yaxın dostunla şəhərdə. Dostun bambılıq eləyər, sənin reaksiyan. Eləmək istədiyin. Bu nə idi? Allah, heç gözləmirdim. A, nəsə çırt elədi. A, içərdə çırt elədi. Alovla yandıra bilirəm oranı. Aç görüm, gir görüm oranı. Hə, oranı alovla yandırsan. Aha. Nə qəşək bu. Ha, nə deyirdim? Hə, babşım, cındır serbaz ola bilərsən. Məsələn, camatın əşyasını qaytarmırsan, başlarını oynatırsan, onu eləyirsən, bunu eləyirsən. Bu nədir belə? Qədim şey, taxta bir şey. Bu, amma mən eləmirəm. Mən bu dəfə yaxşı serbaz kimi oynayıram. Görək, yaxşı sonluq necədir? Artıq çəkilişdən kənar mı, ya gülməli anlar formatında cındır sehirbaz rolunu oynayaram. Amma hələ ki, belə hələ ki normal gedirik. Və ya, YouTube-da səs vermə eləyərəm, orada siz seçərsiniz. Yaxşı sehirbaz olum, yoxsa pis sehirbaz olum. Nəyisə, tərpətmək olmur. Elə bildim, tərpətmək olur. Gördüyüm kimi olmurmuş. Yo, nəsə çırt, hə, yo, burada gördüm. Oo, təzə şarf, gözlə. Təzə şarf, gözlə, götür onu. Təzə şarf, deməli bizim indiki şərfimizdən daha yaxşıdır görünür. Hətta 6 xal daha yaxşıdır. Amma vizual görünüş olaraq ucuz tursu qoxşuyur. Ona görə bilən bunu qaytaraq bunu edək. Bizim şərfimiz daha qəşəngdir. Biz hələ nə açmışıq? Heç oyunun kontentin bir hissəsini belə keçməmişik. Nəsə çırt eləyir, mən onu tapmağa çalışıram. Ah, vəsə. Başqa. Ma, nəsə yenə çırt, ah, vəsə gördüm. Va, gördünüz, çırt eləyəndə deməli bu otaqda nəsə var. Ah, yenə nəsə çırt eləyir, amma harada? Nəsə uzaqda bir şeydir, çünki uzağa gedəndə çırt eləyir. Nəysə, sonra çırt eləyib taparıq. Hə, bu arada, Oğraş sehirbaz rolunu Avada Kedavra tilsimini tapandan sonra da eləyə bilərik. Bu arada Avada Kedavranı mən adamların yanında işlətsəm, avtomatik olaraq camatın reaksiyası ona uyğun olar. Plus burada müəllimləri öldürmək olar, burada hər şey eləmək olar. Mən də müəllimləri öldürüb oyunu xarab eləmək istəmirəm. Xarab eləyirəm, sonra quest sad verməzlər. Bu məlum məsələdir. Ölü müəllim nə quest, nə tapşırıq verəcək əlavə. Hə, yəni belə. Yəni, ola bilər ki, oyunun bir hissəsindən sonra Avada Kedavra da sağa sola Avada Kedavra dağıtmağa başladıq. Çünki dedilər ki, o tirsimin istifadəsinin bədəli var, tirlər demiş. Əslində, o barədə bir düşüncəm yoxdur da. Bu dəqiqə Avada Kedavra açılsa, mən onu istifadə eləyərəm mi? Belə bir yağlı sual var. Bunu istifadə eləmək lazımdır. Bura nədir belə? Bu, hər yer bağlıdır. Heyvan saxlamaq üçün yeri oxşuyur. Hə, nəysə, Avada Kedavra hələ ki bağlıdır. Açılanda baxarıq. Açılandan sonra da təyin eləyərik. Cındır sehirbaz rolunu oynayırıq, yoxsa yox. İndiki mərhələdə hələ ki normal adam kimi oynaya bilərik. Sonra desinlər ki, əlinə güc düşdü, qudurdu zad. Belə toxunurdum, bunu aç verirdi. Yoxsa necə dəyən? Düzdür mü? Ayda aşıq, yaxşı gedək. Bu, göbələk ver. Hələ mən gedib şey götürməliyəm. İçki hazırlamışdım, sehirli. Bax, onu götürməliyəm gedib. Göbələk, bu nədir belə? Bura nədir belə? Hop, hop. Oyun demir bu tərəf. O, nə qəşək yerdir. Bir dən gedim, görüm orada nə var. Bəlkə orada nəsə var. Sürətli bir də oraya teleport eləməyin qapısını zadacaq. Vəsiyon, bu belə. Götürdüm, hə, götürdüm. 3 dənə. Bayquşların yuvası olmasın təsadüfən. Bu kinoda var idi. Kinoda zadda, kitablarda. Qayıdıb deyək ki, qırıq buradan. Qış pencəyi. Gözdə görüm. Xoşuma gəldi, gözdə. Gözdə qış pencəyi, dayan. Görək necə görünür bu.
Konkret deyil, qırıl 16-cı səviyyə çatanda gələrsən. Yaxşı. Yaxşı. Mənə elə gəlir ki, bayquşların içəyidir bu qalası. Dedim də. Ver. Dedim də, Hogwarts'ın bayquşları. Fikir verin, bayquşlar bir-birinə necə fərqlənir. Bak, iki dənə yan-yana duran, bak, görsünüz, fərqli-fərqli. Bəziləri qorxunc olur. Bəziləri şirin. Bəziləri pişiyə oxşur. Bəzilərdə o it var. İt elə oxşuyur ki, elə bil bir dəfənin üstündən şeydir, Prius keçibdir. Görmüşsünüz o iti? Terrier. Zəhləm gedir. Aha, gözlə. Burada səhifə vardı, gözlə. Bu bir. Bir dənə əstə orada uçur. Gözlə. Bu da iki. Başqa artıran var. Yox, vəsə getdik. Dan tullana bilərəm. Yox, olmur. Sürətli düşmək də olmur. Haa, yavaş-yavaş. Bu da belə. Neyse, gəldik, kəşf elədik, getdik. Bura inanmıram bir dənə vaxtsa qaydaq. Bəlkə hansısa questə görə qaytaralar. Aslında yol üstü getdim, düşdüm də yəni. Oy, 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 oy. Siz bu mənzərəyə baxın. Hələ bu performans modudur da. Grafika modu deyil. Grafika modu olsaydı, bax şey. Grafika modu üçün gerək oyundan çıxım. Grafika modu üçün bir monitorumun... Yumuşaq elektron tötəşi, yox, yumuşaq deyil. Elektron tötəşi çatmır, çünki monitorum məndə Full HD-dir, 1080p. 2 lap, o 2K olsun, 4K olsun. 30 FPS-ə düşəcək, mən isə 30 FPS-ə dözə bilmirəm. Hələ ki, niyə bilmirəm. Alışmamışam da. Gəl bura. Burada nəsə başqa. Pütövdə axı elə bil. Ay, sağ ol, dedim də. Ümid edirəm, getdiyimiz yerdə sürətli səyahət açılar. Çünki bu boyda yol gedirsən, sonra deyir, təzdən qayıt. Oo. Nəyəsə, Voldemort'un vaxtlarında belə deyildi. Voldemort'un vaxtında... Məzələni sizdən, burdan sürətli səyahət... Of, of, başa düşdünüz də nə demək istəyirəm. Amma yox, niyə də yox, niyə, yox, peşman deyiləm. Geri allam, uf, ultumu. Çünki getdi oranı kəşf elədi də, bu bayquşların yuvasını. Bu da Hagrid'in yuvası deyil. Yəni, indi Hagrid yoxdur məlum məsələn, o Hagrid'in, Hagrid'dən əvvəl kimsə yaşayıb da yəqin belə çıxır ki burada. Nəsə çırt edir. Aha, burada gördüm. Bu nədir? Groundskeeper tool. Nəyəsə, bu alətlərdir. Bunun başa ki, məlum məsələ alətdir. Oy, nə qəşə sahil zadı var burada. Bura nədir belə? Ooo, bu nədir ala, bura? Bu nədir? Sok. Burada nəsə var. Bunu götürməliyəm. Hə, bunu mən... Burada söhbət bilsiz nədir? Mən bunu onsuz da apara bilməyəcəm. Bilsiz niyə? Çünki bunun üçün Wingardium Leviosa lazımdır. Amma belə deyiləmək olar. Mən oğraş. Gedək görə bizi burada nə öldürmək istəyir. Əslində, vaxtından tez gəlmişik bura. Gedək Dark Souls-a dönəcək buralara, hə? Ya, burası sandıq verəcək. Deyəcək, çıx, ged. Vəsio, elə bu? Vəsio? Dəqiq. Başqa çara getmək yoxdur. Bir dənə açıqdan ötürü gəldim, getdim. Şo.
Ya başqa hardasa bu, burada elə bir yol amma yox. Vse elə bu. Sənir elə o. Neysə bir yox. Buna da şükür. Bu nədir? Ay blə, bu şey deyə. Bunun adı nədir? Zəli suyu aldı, götürdüm. Zəli suyu, buna bak. Neyse, gelmişken yığaq da. Burada şeyler, soklar zaten düzeltmek için. Başka, başka. Gelmişken hamısını yığım da. Burada nədir? Bu nədir burada sahildə? Kimsə somkası. 7 qəpik. Kimsə pul səpəliyir. Burası Hogwarts'ın orasına burasına. Neyse gedək. Hardan ora çıxmışdı? Ora necə qaydaq təzdən? Oh, gəl bura. Akio. Bir də Akio. Bir dən də Akio. Vso, öpürəm. Yığıram elə vazimatları. Bu nədir? Bu nə ayrım bəs? Belki onu bir de bu tarafa çekmek olur. Ve dəqiq. Qaribədir. Buna bak. Burada o var. Bir de orada o var. Bura dəqiq elə bundan qutarır. Yəni çox qəribədir. Bəlkə burada nəsə sir var başqa bilmədiyim. Və fikir verdiniz onu mən bura apardım. Okey, burasını başa düşdüm. Burada da deyəsən nəsə var. Yekə bax. Görürsüz ora nəsə çəkirsən yox eləyir onu. Qəribədir. Çox maraqlıdır. Aha, Assassin's Creed'deki kimi çıxa bilmirəm heç ara. Bu arada Assassin's Creed... Oh, ilus. Təzə Assassin'lərdə... Pardon. Təzə Assassin's Creed'lərdə, bləd, sevmədiyim bir dənə məqam var. O da ki, əvvəl bilirdin hara hoplanmaq olur, hara yox. İndi prost hər yerə tullanmaq olur. Salam, kömək edə bilərəm. Oh, nə qəşəksin sən. Aha, çox sağ ol. Kömək edə bilərsən. Mənim adım Grace Pinch Smedley. Pinch Smedley's. I was hoping someone would come along soon. Ümid edirdim kimsə gələcək. I defy my father's wishes and would never have forgiven myself. Nəsə qələt eləyib. Retrieve something from the bottom of the lake. Might you be the one to help? Aha, der gölün ortasına bir şey, o arxada nəsə uçur. Gölün ortasından bir şey götürmək lazımdır mənə. Kömək edərsən? Hə, maraqlı səslənir. Macera yoxşuyur, de görün biraz da çox. O, məhtəşəhər. Elə ümid edirdim belə cavaba. Hə, nə lazımdır sadə kömək eləmək? İllər əvvəl mənim babam astronom idi, deyir. Hogsmeade-dən gəlirmiş yolda gəmidə. Heç vaxt qayıtmadılar onlar. O, kədərli. Nə baş verdi onlara? Əmin deyilik. Amma əminik ki, nə onlar, nə də ki, onların qayığı geri qayıtdı. Deyəsən, onlar batıb. Atam o qədər pis olmuşdu ki, nəsə zırtdı. Bir də Black Lave-ə qara gölə qoymadı biz gələk. Aha. Bilməliyəm ailən kimdir? Kimdir? That's like asking why the sky is blue or grass is green. The Pinch Smedley name is synonymous. Nəsə varlı ailədəndir, məşhur ailədəndir. Deyir ki, nənəm babam səyahətdən gələndə heç vaxt qayıtmadılar. Bu gölün üstündən gəlirlər. Onların yanında bir bahalı bir xəzinə var. Xəzinə var idi, o da batdı onlara. Gedə o xəzinəni tap deyir. Babam ruhu şad olsun. Sən babanın ruhuna bəhməz. Yaxşı. Yaxşı. Baxaram. Təhlükəli səslənir. Nəysə, həll eləyərik. Bizdik de. But I'd be forever grateful. Of course, you may discover much more than the astrolabe.
Neyse, deyir, şeyden başka ne tapmışsansa bu bizim ailə xəzinəmizdən, nə başqa nə tapsan hamısı sənindir. Bir nə onu xəzinəmizə qaytar. My best guess is that çok kasnaza da bak bu sen. Yaş, ok, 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 kırıl buradan. Ben bunu da oradan tapım bile. If her astrolabe is just northeast of the dock, I should dive down and see. Aha, oy bile. Orada da bir tane tapşırıq var, ona bak. Ayda, siz nesiz ya? Ha, mən o amıqla görüşməliydim, amma burada suyun üstünə gəzirəm. Yox, elə bildim suyun üstünə gəzirəm. Deməli, burada da bir dənə tapşırıq var. Gedin bir dənə ondan da tapşırıq alım. Bu nədir? O. Oh. Çöp üçün şey aldım. O, oh, salam amıq. Salam, üzr istəyirəm. Salamatçılıqdır. Yox, elə də deyil. Öz ailəmi, öz həyatımı və biznes mazqalı itirəm. Ha, Renrock'un adamları talayıb bunu. Hücum ediblərsə. Ha, ona qoşulmayan goblinlərə qarşı səbri yoxdur Renrock'un. Bloodshed is not the answer. When I said as much, they turned on me, struck me till I nearly passed out. Took my cards, my belongings, even that which is most precious to me, my paintings. Neyse, her şeyini uğurladılar. Kağız, şəkilləriniz adı da belə. Daha əvvəl baş verib belə şey, yoxsa Renrock cındırığı təzə başlayıb. Çoxdan deyir, məni qorxudurdular, təzə qorxu gəlirlər. Amma əcə indi qudurdular. Aha, deyirsə, deyir, toxunulmaz hiss edirlər, özlərini ona görə hər qələtdən çıxırlar. Many of us would like a diplomatic end to the discord. Renrock elə bilirdi ki, bütün goblinlər onun arxasıca gedəcək, amma səhv dedi. Sən şəkil çəksən, rəssamsan amıq. Dedin, şəkillərimi oğurayıblar. Hə, elədir, mən hobbi modu. Həyat yolu modu. Düzdür, qəribədir goblin üçün, amma sadəxtisi yoxdur. Hə, nəyis, ok. Yaxşı. Üzr istəyirəm. Ey, üzr istəyirəm. Kədərlidir, kədərlidir. Həll eləyərəm. Yolum düşsə kömək eləyərəm. Deyə, atca da olsa geri qaytarsan mənə nəyisə. Yaxşı, ok. Get buradan, amıq. Deyir, sənlə tanış olmaq. Aha, Alaxamoranı öyrənməmişəm axı. Gör, nə qədər şey var. O, o, satış. Salam, mülük. Jalal Sehmi. Salam, nə satsan burada? I'm Jalal Sehmi and this is mən Jalal Sehmiyəm, bu mənim mağazımdır. Ha, deyirəm nə satsan göstər görüm amıq. Mən geyinmədiklərimi onsa sata bilərəm, düzdür? Bu nədir, kofe? Yox. Pah, 150 sok. Bu nədir, vegan və Maxima. Maxima. Eldurusun var onsda. Burada bunları sata bilərəm. Sataq keçsin də. Nəyimə lazımdır ki? Onsuz da yığmışam da lazım olan şeyləri. Ayda orada papaq vardı, onu da satdım. Lazım, yaxşı papaq idi. Məndəkindən daha güclü idi. Və eynəklər daha yaxşıdır, gözlə. Hə, yaxşı, ok. Gözlə, gözlə, gözlə. Bura gələk bir dənə inventar. Yox, inventar yox bu. Burada deməli eynəklər var. Düzdür, bu bənövşəyidir. İkinci səviyyə, amma bu görürsünüz 29-a qaldırır qorumanı. Daha maraqlı eynəklərdir. Yox, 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 qoy hələ közümüzünki qalsın. 16 olmağa az qalıb və orada 3700 pul gördüm, yəni 37, qəşək bir dənə dəb. Aha, düşmənlər görürəm xəritədə. Hələ ki, bilmirəm nəcür. Oh. Evin içindədir bunlar. Orada var, nəsə var. Rəqibləri görürəm, amma istəmirəm hələ ki onlara sataşam. Crimson, ha, yaxşı, ok. O da belə. Gəlin, biz siz nağaraq. Bizdə çoxlu tapşırıqlar yığıldı indi, gözlə. İndi gözlə, gözlə. Görün, nağaracaq qaqan. Kartı dəvə yox, babu. Bura gedək. Bura gedək. Gedək, şey eləyək. Qızın... Oh, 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 oh. Gözlə. Gözlə, gözlə, gözlə.
Gözde gözde. Gözde. Bunu sayı belə. Söğe şey əla. Ölü belə sən bura qalacağım. Dayan sən şakalat gözde hələ. Mən dənizin orta, gölün ortasına gedirəm. Bir dənə belə maraqlı sual. Gölün ortasına getmək üçün mənə nə lazımdır? Uzaqdır göl yoxsa? Uzaqdır. Deyəsən uzaqdır. Deyəsən uzaqdır. Fikir verin uzaqdır. Nəysə, xanımla sonra gəlib xanımın artefaktını sonra taparıq. Nəyə görə deyirəm? Çünki gedib birinci bu qara ilə, qaraşqa ilə danışaq. Görək o bizə nə deyir. Bu süjet xəttidir çünki. Süjet xətti ilə davam edir. Çünki mənə süpürgə verməlidirlər uçmaq üçün. Mən belə piyada gəzmək istəmirəm hər yerdə. Süpürgə versinlər, ondan sonra nəsə siz eləyərik. Ona görə də bu bölümü burada bitirirəm. Artıq burada fasilə eləyirik. Və növbəti bölümdə süjet xəttindən davam eləyirik. Əlavə missiyaları keçə-keçə. Sağ olun, növbəti bölümlərdə görüşənə dək.